Dekabrın 20-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi şəhər ətrafı ərazilərdə çiskinli yağış yağacağı ehtimalı var. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən bildirilib. Qeyd edilib ki, gecə və səhər duman olacaq, cənub küləyəsəcək. Havanın temperaturu gecə 2-5 dərəcə isti, gündüz 7-12 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir, bəzi yerlərdə duman olacaq. Havanın temperaturu gecə 3 dərəcə aşağıdan 2 dərəcəyə də isti olacaq.